Bugün Heydər Əliyev mərkəzində dünyaca məşhur fotoğraf Reza Deqatinin mətbuat nümayəndələri ilə görüşü keçirilib. Tədbirin təşkili üçün Heydər Əliyev fonduna təşəkkür edən Reza Deqati uşaqlığından bəhs edib. O bildirib ki, hələ uşaqlıqdan gözəllik və yoxsulluq onu cəlb edib. Fotoları ilə bəşəriyyətə xidmət göstərdiyini deyən Deqati 55 il ərzində dünyanın bir çox jurnallarında, o cümlədən National Geographic-də çalışdığını diqqətə çatdırıb. Onun sözlərinə görə, fotolarında hər zaman insanları göstərməyə və onların sözlərini dünyaya çatdırmağa cəhd edib. Sonra Reza Deqatinin fotolarından ibarət 6 dəqiqəlik video çarx nümayiş olunub. Daha sonra əsərlərindən bəhs edən fotoqraf indiyə kimi 33 kitabının çap edildiyini, onların içində Azərbaycana aid nəşrlərin də yer aldığını vurğulayıb. Bildirib ki, 20 yanvar Xocalı soyqırımı, məcburi köçkünlərlə bağlı kitabları var. Bu kitablar Mehriban Əliyevanın dəstəyi ilə Heydər Əliyev fondu tərəfindən nəşr edilib. Reza Deqati qeyd edib ki, çəkdiyi fotoların əksəriyyəti böyük çətinlik hesabına ərsiyə gəlib. Fransada dəfələrlə ermənilərin müdaxiləsi ilə üzləşib. Amma əslində 30 ildir. Mənə başqa bir müharibə aparıram, o da Fransadadır, 500 min erməni, bütün mediada bunlar vardılar, nazirləri vardı, baş nazirləri olubdu və onlar təzik çox gətirirlər mənə, mənim işlərimin. Demək olar ki, mən belə işçi gördüyüz kitablar olmuşam, bunların təziqi olmasaydı, mən bəlkə 5 bərabər eləyə bilərdim onlar. Yəni, bu cür müharibədə mən onun barəmdə aparıram. Çünki haqq sözü həmişə gələ deyil adam, nə qədər də oldu. Onlar da mənim müzələr istəyirlər məndən sərgi qoysunlar, bunlar telefon edirlər, bunlar qoymurlar. Neçə vaxt olub sərgilərim olub gəlib sərgidə müzahirə ediblər, fotoların üstünü cırıblar, fotoların üstündə yazıblar. Həmişə olubdu, amma mən də onun qabağında elə durmuşam, çünki bilirəm ki, bu söz haqqdır və mən gələk bunu deyəm. Daha sonra fotoqraf bildirib ki, bu il ərzində Azərbaycanda yaşamağı planlaşdırır. Bu bir ildə mən bir istəyirəm ki, bütün Qarabağ nə cür Azərbaycana qayıdıbdır. Nə halda bu ermənilər, nə görüblər orada təxribatın təmizlənməmişdən əvvəl hamısını çəksin, tarixə qalsın və bu sonra məhkəmələrdə də istifadə ola bilər. Ondan başqa bu fotolardan sərgilər olacaqdır, kitablar olacaq, filmlər hazır olacaqdır, dünyada göstərsin. Amma istəyirəm burada da bir təlim keçirdəm, bu şəhidlərin uşaqları ilə istəyirəm bir klas yaradam, foto, film onlara öyrədəm ki, öyrənsinlər, nə cür öz sözlərin, nəğillərin deyə bilsinlər ki, sonra hamı bilsin ki, bunlar nə istəyirlər, nə deyirlər, o planım vardır. Başqa bir Azərbaycanın peşəkar fotoqrafları ilə də, başqa səviyyədə, onlarla istəyirəm ki, bir təlim keçirdim bu bir ildə, onlarla işləyəm ki, onları da kömək olsun, mən nə başarılığımı onlara da verə biləm. Bundan əlavə, Reza Deqati fotoaparatını satışa çıxararaq pulu Yaşad fonduna iyanə edəcəyini qeyd edib. Fikir edim ki, nə cür eləyə bilirəm bu fotodan başqa, bu işlər başqa ki, mən görürəm, dünyaya çatdırıram bu sözləri. Yenə də ürəyim istəyirdi ki, başqa bir qədəm götürəm və o da dedim ki, bir dənə mənim bu fotoaparatım ki, bunu ki, bu ikinci müharibəni çox bundan çəkmişəm, bunu istəyirəm, hediye eləyəm Yaşad fonduna. Hər kəs indi Azərbaycanlılardan eşidir və istəyər ki, bu olsun, təmas tutulsun ki, nə olsa 100% hamısı Yaşad fondunadır ki, bu şəhidlərin uşaqlarını bəlkə elə onunla biz bu klası başlaya bilək, bu kömək ilə belə. Fotoqraf son olaraq dünyada indiyə qədər 460 sərgisinin təşkil edildiyini diqqətə çatdırıb. Bildirib ki, onların bir neçəsi Azərbaycan və Xocalı soyqırımı ilə bağlı olub.